Hoş gördük əziz müdavimlər. Biz İPEC tədris mərkəzi olaraq bu gün sizinlə ibtidai səviyyə miq və sertifikasiya təliminin nəticəsini əhatə edən vəzifə anlaşlarına baxacağıq. Bu anlaşlardan biri də İLƏ balajısının İLƏ qoşmasından faydalanılmasıdır. İndi gəlin slaydımıza keçək. Deməli İLƏ Bəzən şəkilçiləşmiş formada, bəzən deməyə, və əsasən şəkilçiləşmiş formada samitlə bitən sözlərə fərqləmir. Bağlayıcı ya da qoşma kimi şəkilçiləşmiş formada lalə formasında artırılır. Bəs şəkilçiləşmiş formada artırılmış bu lalənin qoşma yoxsa bağlayıcı olduğunu necə fərqindəcəyik? İlə və onun şəkilçiləşmiş forması lalə bağlayıcı olduqda Əlbəttə, nə edəcək? E, yapışdıracaq da, bağlayacaq. Aydındırmı? Yəni əgər sözləri bir-birinə bağlayırsa, yapışdırırsa, birləşdirirsə, deməli nədir? Bağlayıcıdır. Bağlamırsa, qoşmadır. İndi gəlin buna nümunələrlə baxaq. Amma bağlayıcı olduqda deməli qeyd elədik ki, bağlayır və onu gördünüz kimi bağlayır və onun və bağlayıcısı ilə əvəz etmək mümkündür. Məsələn, Səfdarla Ramil dostdurlar. Burada la bağlayıcıdır, yoxsa qoşma. Gəlin qəzet nümunəsindən istifadə edək. Səfdar və Ramil dostdurlar. Gördüyümüz kimi və bağlayıcısı ilə əvəz etmək oldu. Niyə? Çünki la burada bağlayıcı olduğuna görə sözləri bağlayıb və e, o və bağlayıcısı ilə eyni qrammatik funksiyanı yerinə yetirir. Yəni birləşdirmə bağlayıcısıdır. Ona görə biz onları burada əvəz edə bildik. Səttar və Ramil, Səttar və Ramil. Həqiqətən, funksiyadan da görürsünüz ki, la burada nə edir? Nə iş görür? Səttar və Ramil sözlərini bir-birinə bağlayır. Demə nədir? Bağlayıcıdır. Şəhədlə ləyaqət. Şəhət və ləyaqət. Yenə və ilə əvəz etmək mümkün. Demə nədir? Bağlayıcı. Həm də həqiqətən görürük ki, şərhət və ləqəqət sözlərini bir-birinə bağlamışdır. Ancaq la ilə və onun şəkilçiləşmiş forması la qoşma olduqda qoşulub mənə məna yaradır. Yəni bağlamır da, bağlayıcı deyil axı. Bağlayıcı məsələn, e, gözəl sifətdir. O ismin e, belə deyək, qrammatik mənasını necə daşısın? Necə ad bildirsin? Bildirə bilər. Yox, əlbətən ümumi ə, belə deyək sifət kimi, bir əlamət bildirən söz kimi xüsusi ismə keçə bilər. Məsələn, gözəl bəli insandır. Bu ancaq bu şəkildə. Amma ümumiyyətlə belə gözəl deməyə də başqa bir söz götürək, tutaq ki, qəşəng. Hə, bu necə adı bildirsin? Yəni bunun qrammatik mənası əlamət bildirməkdir, aşağıdan əvvəl gəlməkdir, onu izah etməkdir. İndi qoşma necə bağlayıcı olsun bağlayıcı necə qoşma olsun hər ikisinin ayrı-ayrılıqda qrammatik mənası var qoşmanın qrammatik mənası nədir qoşulub məna salar yaratmaq gəlir yəni, bağlanır da yəni bağlanmırsa nədir qoşmadır məsələn qələmlə yazdı burada l bağlayıcıdır da kardeş sətdir bağlayıcı ola bilərmi yox niyə bağlayıcı dilin kleyidir yapışqanıdır Momet kley deyilən bir şey varı? Bəli, həmin Momet kleyidir. Çünki sözləri və cümlələri bir-birinə bağlayır, yapışdırır. Amma burada bağlamlardan, yapışmalardan söhbət gedə bilərmi? Tox ki, dərisinə gələ bilər. bilər. Yaxşı, nəyi bağlayır? Nəyə-yə bağlayır? Qələm və yazım sözlərini bir-birinə bağlayır. Xeyr, bağlayıcısı olduqda ilə artıq həmcins düzləri bir-birinə bağlayır. Burada isə həmcins düz yoxdur. Yəni burada qələm sözünü başqa bir onunla eyni grammatik formada olan sözə bağlanmır. Biraz qəliz danışdım. Və yaqın alqəris peypa dedik ki, bağlanmır da. Ola bilər o necə? Qoşma. Və yaqın Rəşadma getdim, qoşmadır. Həqiqətən gördüyünüz kimi qoşma olduqda və ilə əvəz etmək mümkün deyil. Gələn də yazdım, Rəşad da getdim. Demək olurmu? Olmur. Deməli nədir? Qoşma. İndi burada belə bir qey, qey, qeyd qeyd eləmişik, biləgər. "İlə onun şəkilçiləşmiş forması lalə bağlayıcısından sonra vergül qoyulmaz." Bunu niyə qeyd eləmişəm? Məsələn, gəlin nümunəyə baxaq. "Sən çıxdın qarşıma düzlə çörəklə" La burada qoşmadır yoxsa bağlayıcı cavab verin? Aha. İndi bəsləyəndə biz qoşma dedik, bəziləriniz bağlayıcı dediniz. Niyə bağlayıcı dediniz? Mən deyirəm. Çünki bəziləriniz dediniz ki, duz və çörək. Bəli, "və" ilə raz etmək olanda bağlayıcıdır. Yox, əziz müdəbbinlər, əziz izləyicilər. Biz dedik ki, la bağlayıcısından sonra vergül qoyulmaz. Burada vergül qoyul Onunca bağlayıcıdır ki, ondan sonra vergül işlənir. Təsəvvür edin ki, siz bədən sonra vergül qoymusunuz. Belə bir şey qrammatik e, cəhətdən doğru olarmı? Xeyr. Sual, indi sizə belə bir sual hazırlamışam. Muradla mən dərsə getdik. Muradla mən dərsə getdi. Bu nümunələrin hansında la, yəni ilənin şəkilçiləşmiş forması bağlayıcıdır? Hansında qoşmadır? Sualın cavabını zəhmət olmasa e, YouTube kanalımızın şərtlərində videonun aşağısında qeyd edə bilərsiniz.